Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Türkiyə əsgərləri şəhid olub. Oxu24.com xəbər verir ki, Milli Müdafiə Nazirliyi sosial media hesabında avtobus qəzasında jandarma mütəxəssisi Çavuş Erin Öztürk və jandarma mütəxəssis Çavuş Yasin Eroğlunun şəhid olduqlarını açıqlayıb. 17 yanvar 2023-cü ildə şəhid olan qəhrəman, döyüş yoldaşlarımıza Allahdan rəhmət, ailələrinə və yaxınlarına başsağlığı diləyirik. Millətimizə başsağlığı veririk deyə nazirlikdən bildirilib.